Hörmətli izləyicilər, bu gün sizə Xırdalan şəhərində, Prospekt yolunun kənarında 13 mərtəbəli binanın 5-ci mərtəbəsində 125 kvadratdan ibarət belə əla təmirli, zövqlə təmir olmuş bir mənzil çəkib təqdim edirəm. Mənzilimiz 125 kvadratdır, 4 otaqdan ibarətdir. Gördüyünüz burada döşəmə istipoldur. Mənzilin giriş qapısıdır. Sağ tərəfdə yerləşir mənzilin sanuzel qovşağı. Əla təmir olunubdur. Bağlı materiallardan istifadə olunub. Daxil olduqda mənzilin sol tərəfində bir yataq otağı. Xatırladım ki, bu yataq otağının özünün müstəqil bir sanuzel qovşağı var. Və daxil oluruq. Burada yerləşir mənzilin mətbəx. Otaqlar daxil, mətbəx və koridor hamısı isti döşəmədir. Mətbəxdən balkona çıxışdır. Daxil olaraq digər otaqlarla tanış edim sizi. Burada isə iki yataq otağı var. Gördüyünüz bu şəkildə və bir yataq otağı da burada yerləşir. 125 kvadratdır. Satış qiyməti 165 min manatdır. Real alıcı olarsa mənzilə baxdıqdan sonra bir daha qiymətdə razılaşma yeri var. Cüzi bir endirim nəzərdə tutulub. Bu günlük bu qədər. İzlədiyiniz üçün sağ olun.